Ukrayna Silahlı Qüvvələri müharibənin başladığı gündən bu yana ilk dəfə olaraq Rusiyanın Su-57 qırıcısını vurduğunu iddia edib. RTV Lentaza istinadən xəbər verir ki, Ukrayna Silahlı Qüvvələri qoşunların cəbhə xəttindən təxminən 600 km aralda yerləşən hərbi hava qüvvələrinin bazasında yerləşən ən müasir 5-ci nəsil Rus döyüş təyyarəsi olan Su-57-ni vurub. Qeyd edək ki, bu bəyanatlar Qərb müttəfiqlərinin Kiyevə silahlarından Rusiya ərazisinə məhdud zərbələr üçün istifadə eləməsinə icazə verdikdən sonra verilib. Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi hücumun nəticələrini əks etdirdiyi iddia olunan peyk fotolarını paylaşıb. İdarənin məlumatına görə hücum şənbə günü Rusiyanın cənubundakı Aktubinskdəki bazada cəbhə xəttindən təxminən 589 km aralıda baş verib.